Kəndin elə bir ki, nətər belə, biz qoyunçuluq işlə məşğuluq, qoyun mal belə bir şeylərlə. Kənddə də məsələn hər işlərə baxanlar olur, nətər belə, üzümə işləyənlər var, fındığa dənləyənlər, geyif işləyənlər var. Belə deyim də, kənddə belə aranjirlər düzəlir, satburlar onlarda işləyənlər var, belə deyim. Başqa da məsələn, biz qoyunçu işlə məşğuluq, qoyuna gedirik, mala baxırıq, belə bu nələrlə. Bu nələrə baxırıq. Belə getsə, bəlkə 2-3 ilə, bəlkə də 5 ilə deyim, Gürcüstanda qoyunçuluq, mallarçılıq çox çətin olacaqdır. Çünki yerlər çox bahalaşır, çobanlar çox artıq qiymət istəyirlər, məcbur biz ondan bir şey xeyrimiz olmur deyəni, elə qazandığımızı elə onlara veririk, ona görə bizə də qalır heç nə. Ona görə məcburdur biz də qalırıq, məcbur fikirləşirik satmağa. Ərəblərə gələndə, onlar gələndə olur. İndi məsələn yaz gəldilər, Qurban Bayramı bizim Qurban Bayramı periodunda gəldilər, gözəl idi heyvanın, malın qiyməti. İndi pusat yoxdur, pusat düşübdür biraz. İndi zəifçilikdir, alış yoxdur. Kənddə məsələn heyvan, mal yığanlar oldu, o vaxtı kökəltdilər. İndi satmaqdan ötəri o görürsən ki, bəzilərin çoxsunun üstündə qalıbdır. Hələ ki satış yoxdur. Yollarımız da bağlıdır, Azərbaycana keçə bilmirik kızım. Dəqiqə bizim cəmaatımız gün 60-70'lərə gedib işləyirlər, saat 12'də gəlirlər evlərinə. Yaxşıdır, şükür Allah'a, verdiyinə şükür. Qıraq respublikalara, Ukraynaya gedirlər, mən Polşaya gedirlər, hər yer gedirlər, qıraq respublikalara gedirlər, orada işləyirlər. Burada qalanlarımız da, qadınlarımız qırağa gedir, Gürcü işi var, fındıq işinə gedirlər, şöytər işinə gedirlər. Kişilərimiz də öydə həyatiyanı işlə baxırlar. Elə dolanırlar da, elə miniyimiz yox, elə böyük əkil sahələrimiz yoxdur. Az miqdarda, onun üçün də o da bizi qane eləmir. Kəndin içində o boyda əkin biçinlə işləyə bilmirik. Yolumuz açıq olacaq Azərbaycana, kəndimizdə bir dənə marşrutka vardı, Qabal, Balakən işləyən. Yollar bağlanandan sonra o marşrut da işləmədi. Kimin miniyi var, miniyi ilə gedir, kimin də peşkom gedir, taksi tutur, taksi ilə gedir, işini aşırır, gəlir rayonumuzda. Sərhəd açıq olanda alver eləyirdilər, qonşu rayon idi, gedirdilər, alırdılar, buradan aparırdılar, oradan gətirirdilər. Dolanışıq Hasan dedi, benzinimiz ucuz olurdu. Gedirdik, öz miniyimizi doldurub gəlirdik, bir vaxtı ondan yola gedirdik. Bu saat benzin bahadır. Təxminən Qabalda hazırda 14-15 min əhali yaşayır. Burada əhali çox idi. Sovet dövləti dağıldıqdan sonra çoxu Rusiyanın, dünyanın müxtəlif ölkələrinə səpələndilər. Çoxu boş evlər qalıb, məsəl üçün sahibsiz. Öz ana yurdunu, ana torpağını buraxmayanlar burada yaşamağa başladılar. Biz müəllim idik. Elə moment gəldi ki, o 93-cü ildə Sovet dövləti dağıldıqda o Gürcü kuponu deyirdilər. O kupona görə bizim müəllimlər burada öz əmək haqlarını orada qoydular. Yəni o zaman təhsil də pullu idi. Müəllimlər məktəb dağılmasın deyin, məktəb dağılmasın deyin. Öz əmək haqlarını dövlətə qoydular, gələcək nəsil üçün burada yerləşdirdilər.